Xəbər Bucağı YouTube kanalının dəyərli izləyiciləri, hər vaxtınız xeyir. Videomuzu bəyənib yorumlarda öz dəyərli fikirlərinizi bildirin. Kanala abunə olmağı unutmayın. Sumqayıtda fizika müəllimi şagirdin saçını kəsib. Gündəm.az xəbər verir ki, hadisə 29 nömrəli məktəbdə lentə alınıb. Müraciət edən şəxs bildirir ki, şagird dərsə səliqəsiz saçla gəldiyinə görə fizika müəllimi onu vurub və başını qırxıb.